Ola bilər ki, evə girən Maksud deyil, başqa adamdır. Ola bilər. Yox. Ola bilməz. Başqa kim girsəydi, sənin üstündəki qızılları götürərdi. Onların həyat fəlsəfəsindən mən başım çıxmır. Bilmirəm, öz aləmində mənə mesaj göndərir ya, nə demək istəyir. Çox yəqin ki, marağı da eləsinə bən demiş. Yoxsa götürəndən sonra gəlib mənim özümü görərdi. Deyirsən, yəni təhlükə soğuşur? Məncə, hə. Tək elə olsun. Amma elə bil, məndə xof yaram. Qorxuram o evə getməyə. Evə getməyə qorxursan, evi dəyişə. Olar, dəyişə bilərik. Niyə dəyişmirik ki? Bu ev olmasın, başqası olsun. Dayan görüm. Burada bir ofisant var, o gün deyirdi ki, qohumu kirayə ev verir. O bir soruşun. Cövdət. Hə? Bəs bu breviyə sən nə deyəcəksən? Heç yüzünü görmüşəm ki, internetdən tapmışdım, pulun kartla ödəmişəm. Bir kəlmə yazacağım ki, mən vaxtından əvvəl çıxası oldum. Gözə gəlirəm.